Yeni Azərbaycan Partiyası Oğuz rayon təşkilatının video formatında 11-ci hesabat konferansı keçirilib. Hesabat məruzəsi ilə çıxış edən YAP Oğuz rayon təşkilatının sədri Salih Məhrəmov bildirib ki, müstəqil Azərbaycan dövləti ilə eyni zamanda təşəkkül tapan Yeni Azərbaycan Partiyası aparıcı siyasi qüvvə kimi bütün gücünü və bacarığını xalqa xidmətə yönəldərək mühüm uğurlara imza atıb. Ümummilli lider Heydər Əliyevin zəngin təcrübəsi və gərgin fəaliyyəti Azərbaycanın bugünkü və gələcək taleyini müəyyən edib. Prezident İlham Əliyevin rəhbərliyi altında YAP, milli maraqların ifadəsi kimi Azərbaycanın hər tərəfli inkişafına öz töhfəsini verir. Salih Məhrəmov qeyd edib ki, YAP Oğuz rayon təşkilatı 68 ərazi ilk partiya təşkilatında 4866 üzvü birləşdirir. Onlardan 2042 nəfəri qadın, 1671 nəfəri isə gənclərdir. Hesabat dövründə 362 nəfər partiya sıralarına qəbul edilib. Sonra YAP Oğuz rayon təşkilatının nəzarət təftiş qrupunun sədri Allahverdi Allahverdiyevin hesabat mərcəsi dinlənilib. Müzakirələr zamanı çıxış edən Oğuz rayon icra hakimiyyətinin başçısı Eyvaz Qurbanov, Milli Məclisin deputatı Aqiyə Naxçıvanlı, YAP Oğuz rayon təşkilatı Qadınlar Şurasının sədri müavini Mehriban Abbasova, rayon təşkilatı Gənclər Birliyinin sədri Elşən Alcanov, rayon Aqsaqqallar Şurasının üzvü Emin Əzimli hesabat dövrü ərzində görülən işlərdən bəhs ediblər. Konfransda çıxış edən Yeni Azərbaycan Partiyasının Mərkəzi Aparatının Təşkilat Şöbəsinin müdiri Əhliman Tağıyev bildirib ki, Ulu Öndər Heydər Əliyevin Azərbaycanın müstəqillik tarixində gördüyü işlər, Azərbaycanın ən yüksək zirvələri fəth etməsi üçün yaratdığı möhkəm təməl, həmçinin bu təməl üzərində ölkəmizin son 18 ildə ölkə prezidenti İlham Əliyevin rəhbərliyi ilə qazandığı uğurlar və tarixi zəfərimiz bundan sonra da Respublikamızın dayanıqlı inkişafını təmin edəcək. Əhliman Tağıyev vurğulayıb ki, sözlə əməl birliyini, monolitliyini qoruyan Yeni Azərbaycan Partiyasının 29 ildə əldə etdiyi uğurların miqyası böyükdür. Partiyanın 7-ci qurultayında qəbul olunan qərarlar qarşıdakı dövrdə görüləcək işlərin aydın mənzərəsini yaradır. Konfransda Yeni Azərbaycan Partiyası Oğuz rayon təşkilatının hesabat dövrü ərzindəki fəaliyyəti qənaətbəxş qiymətləndirilib.